Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan Nyu-Yorkdakı Türk evində Ermənistanın baş naziri Nikol Paşinyanla görüşüb. Türkiyə mətbuatı xəbər verir ki, bu görüşdə iki ölkənin münasibətlərində normallaşma, həmçinin Azərbaycanla Ermənistan arasındakı sülh prosesləri müzakirə edilib. Bəs Türkiyə Azərbaycanla sülh müqaviləsi olmadan Ermənistanla yaxınlaşa bilərmi? Vətəndaşlarımız bu yaxınlaşmanı necə qarşılayır? Türkiyə ümumiyyətlə güclü bir dövlətdir və tarix boyu Türkiyə həmişə güclü olub, ordusu ilə çox güclü olub və təbii halda, bəli, Türkiyə istənilən bir dövlətə sözünü deyə bilir, istənilən bir dövlətlə müqavilə bağlaya bilər, öz sözünü deyə bilər. Çünki Türkiyə bu gücə, həm də bu siyasi gücə malikdir. Ərdoğan böyük siyasətçidir. Ərdoğan, səbirə gör, neçə ildir Ərdoğan Türkiyədə öz siyasətin, Türkiyənin siyasətin yeritməklə və dünyaya sübut edir ki, doğrudan da Türkiyə qüdrətli dövlətdir. Bu, onun güclü siyasi rəhbəri, Ərdoğan kimi siyasi rəhbər var. Bəli, Azərbaycan sülhü, Azərbaycanla Ermənistan arasında danışıqlar olmadan da Ərdoğan Ermənistanla, nəinki Ermənistanla, İranla da, digər ölkələrlərdə öz fikirlərini həyata keçirə bilər. Və yenə düşünürsünüz ki, Türkiyə Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi olmadan da öz sərhədlərini Ermənistan üçün aça bilər? Bir millət iki dövlətdir. Təbii halda Azərbaycanı nəzərə almadan bunu etməyəcək. Ermənistan, Azərbaycan münasibətləri tam normaya salmayana qədər. Mən inanmıram ki, Türkiyə bu variantda Azərbaycanı qıraqda qoyub onlarla, Ermənistanla nəyəsə bir müqavilə bağlasın. Hər halda burada üçlü müqavilə ola bilər. Azərbaycan, Ermənistan, Türkiyə. Yalnız mən buna əmr ola bilərəm ki, Ərdoğan məsələni qoya bilər ki, bəli, bugün hansı problem varsa, o problemlər aradan qaldırsın, ondan sonra güclü müqavilə əsasında bir sülh yaşayış, həyat tərzi keçirlər. Ermənistanla Türkiyə, Ermənistanla Azərbaycan yaxınlaşsa, həm onlar üçün faydalı olar, həm də biz üçün. Çünki biz illərin, əsrlərin qonşusuyuq, düzdür mi? Ona görə də biz qonşuluq prinsipləri əsasında yaşamalıyıq. Mənə elə gəlir ki, Ərdoğan cənabları çox düzgün edir. Yox, mən ona inanmıram. Ona görə ki, neçə dəfə biz aldanmışıq, neçə. Hətta biz onları məğlub etmişik, yenə də onlar razılaşmır. Çünki onları idarə edən qüvvələr var, böyük qüvvələr var. Onların kökü kəsilməsə, qarşısı alınmasa, bu proses davam edəcək. Türkiyə siyasətdə prinsipaldır, düzdür, əqidəlidir. Və doğru yoldur. Onları Türkiyə, indiki Türkiyə aldatmaq qeyri-mümkün. Xeyr, yaxınlaşa bilməyəcək. Ərdoğan öz kitabın bağışladığını, o kitabda hər şey yazılıb. Azərbaycan haqqında da, digər haqqlarda da yazılıb. Hesab eləyirəm ki, o mümkün deyil. Məncə yaxınlaşa bilər, çünki onların daxili siyasətidir. Sözləyəmələyik. Dövlət politikasıdır. Yəqin ki, Ərdoğan dövlət çıxarları olmasaydı, ona yaxınlaşmazdı. Biz qardaş dövlətlər ola bilərik, amma hamımızın öz idarəçilik politikaları var. Məsələn, biz də Birinci Qarabağ müharibəsi dövründə bunu eləmişdik. İsrail və Türkiyənin eyni vaxtda görüşmüşdük. Yəni, dövlət politikasıdır. Hər kəs özünə xeyirli olan tərəfi seçib, özünə xeyirli əlaqələr qura bilər. Qardaş olsaq da, düşmən olsaq da.